Slovenya'dayız, Vitovli kendinde. Sovet İttifakı kahramanı, Azerbaycanlı Mehdi Hüseyinzade'nin Almanlar tarafından vurulduğu kentdeyiz. Mehdi'nin partizanlık illerinde yaşadığı hayata yakınlaşıram. Ve onun vurulduğu yeri size göstereceğim indi. Karşı tarafta it var, hayatın kabağında it var. İki tane it var açıkta, oraya geçmek mümkün değil. Komşuların sözlerine göre Mehdi bak bu gördüğünüz evde yaşayıp partizanlık illerinde. Bak bu gördüğünüz evde. Burada güllə yerlerde. Deyirsən güllə yerlerdi ama yox, oxşamır. Bu buradan dağa çığır var. Bu da yuxarı həyət idi. İndi aparacağım sizi Mehdi'nin vurulduğu yerə. Bəli, Mehdi'nin yaşadığı bu evdir. Çalışacağım karşı tərəfdən də. Çəkim ama karşı tərəfdən yəni it imkan vermədi. İki dəfə yoxladım, getməyə alınmadı. İndi Mehdi'nin vurulduğu yere kalkırıq. Videoda düşmür, iyiler düşmür. Burada kent, kendi ait spesifik iyi gelir. Yani peyin iyi, malgara iyi. Bəli, buradan qalxır yuxarı, biraz qabaqda Mehdi'nin vurulduğu yerdir. Əfsanəvi Mikhailo. Bunlar qonşulardır, onlar bizə göstərdilər. Gəldi, göstərdilər. Sağ ol. Bunlar qonşulardır. Bəli, qarşıda Mehdi'nin vurulduğu yeri görürsünüz. Mikhailo burada vurulub 2 noyabr 1944-cü ildə. Burada Sloveniyanın dilində yazılıb. Natem Mesturje 2.11.44 Zatrovo Valsvoye Jivleniye Narodny Heroy Sovetskogo Zvezya Mehdi Hüseynov Mikhailo Diversant in Obserşvals iz 9. Korpusdan. 83. ilin 3 yılında Krajani in Nova Novogorica 2017. yılın may ayında Azərbaycan Respublikası tarafından nəsə yəqin bu kiçik bir xatirə lövhəsi qoyulub. Bəli, bu Mehdi'nin belə deyək qəbridir. Buyurduğu yerdir. Burada həmin müharibədən qalan tank gilizləri, böyük qərpə gilizləri qoyulub. Bəli, döyüşərək burada olub Mehdi. Bu da həmin həyətdir. Buradan görünür Mehdi'nin yaşadığı ev. Əfsanəvi Mikhailo. Vətən uğrunda şəhid olduğu yer. Bir fəxr istedim. Mən də fəxr edirəm. Gəldim bir Azərbaycanlı kimi. Mənim də bir borcumdur. Gəlim. Mikhailo'nun məzarını ziyaret eləmək çoxdan ki arzum idi. Bir dəfə olmuşdum Xorvatiyada, o vaxt gələ bilmədim. İndi olduğumuz yerdən təxminən 120 km məsafədir. Pərvin həkimlə gəldik, ziyaret elədik. Sağ olsun Pərvin həkim, əziyyət çəkdi bütün yolu. Belə.
Allah rahmet eylesin.